Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən çox az ərzaqla, amma çox dadlı, çox ləzzətli, ağızda əriyən pambıq kimi yumuşaq, dadlı, ovuntulu piçenyalar hazırlamışam. Hansı ki, çox asan və çox tez başa gəlir və bir xəmirdən üç cür görünüşlü piçenya hazırlamışam. İndi keçək hazırlama qaydasına. Piçenyanın xəmirini hazırlamaq üçün 200 qram kərəyağı, 100 qram duru yağ, 150 qram şəkər tozu, 1 xörək qaşığı ya smetan ya da qatıq və 1 paket vanil, 3 stəkan isə 250 ml stəkanla demək un lazım olacaqdır. İçliyi üçün isə mən fındıq, badam və qara kişmişdən istifadə etmişəm. Öncəliklə badam, fındıq və qara kişmişi ət maşından keçirdirəm. Və əlimlə, əgər rahat şəkildə içliyi yumurlaya bilirəmsə, qoyuram bir kənara. İndi isə xəmiri hazırlayıram. Bunun üçün kərəyağını, üzərindən şəkər tozunu, üzərindən duru yağı, üzərindən smetanı və vanili əlavə edib qatışdırıram. Biraz şəkər tozunu əridirəm. Ən son olaraq isə unu ələkdən keçirdirəm. Öncəliklə taxta qaşıqla qatışdırıram. Sonra isə əlimlə çox yumuşaq, plastilin kimi, yəni yapışqan, yəni ələ yapışmayacaq dərəcədə, lakin xəmirə əl vurduğunuz zaman üzərində rahatlıqla iz qoya biləcəksiniz. Vəziyyətə gələnə qədər yoğurmaq lazımdır. Baxın, xəmirə əlimlə sıxdığım zaman barmaqların izi üzərində qalır. Demək, xəmir artıq hazırdır. İçliyin hamısını xırda-xırda belə kündələr edirəm, yəni fındıq boyda. Xəmirdən götürürəm, əlimdə açıram, içliyi xəmirin içinə qoyub, xəmiri piraşki kimi yəni, bağlayıram və əlimlə forma verib qoyuram bir kənara. Eyni qaydada yenə də içliyi xəmiri açıram və içliyi içinə qoyub, belə bir forma verib qoyuram bir kənara. Siz istədiyiniz şəkildə, yəni istədiyiniz şəkli verə bilərsiniz bu xəmirə. Bu xəmirlə, yəni istədiyiniz şəkildə hazırlaya bilərsiniz. Yəni mən bu cür hazırlayıram. Yəni hər dəfə bir cür edirəm. Bu dəfə də belə istədim etmək. İndi bir başqa üsulla göstərəcəm. Yenə eyni qaydada kündəni əlimdə açıram. İçliyi içinə qoyuram, bağlayıram, lakin bir tərəfini bağlayıram, bir tərəfi isə açıq qalır, gördüyünüz kimi. Elə bir bayaq hər tərəfini bağladım, birinci göstərdiyim xəmirdə, amma bu dəfə yarımçıq bağladım, bir tərəfi açıq qaldı. Və eyni qaydada bir neçə ədəd də bu cür hazırlayacağım. Yenə də əlimdə kündə edirəm. Barmağımla həmin o kündəni açıram və içliyidən kündənin içərisinə əlavə edirəm və bir tərəfini bağlayıb, bir tərəfini isə əlimlə şəkilləndirirəm. Ancaq mən sizə deyim ki, siz mən ilk dəfə idi ki, bu cür yəni etdim. Başqa yəni növlərini etmişəm, amma ilk dəfə idi bu cür etdim. Amma gərək ki, mən daha bərk bağlayardım. Siz nəzərə alın ki, biraz daha bərk bağlayın. Çünki bişdikdə açıldı, yaxşı görüntüsü olmadı. Ona görə də nəzərə alın ki, biraz bu açıq yerini biraz bərk bağlayarsınız. Yəni, üzü yuxarıya doğru bağlayarsınız ki, açılmasın bişdiyi zaman. Ən son olaraq isə yenə eyni qaydada kündə götürürəm, ortasını barmağımla açıram, həmin içlikdən ortasına qoyub kənarlarını gördüyünüz kimi pide şəklində əlimlə şəkilləndirirəm. Yəni, şirin pide kimi olur. Bu üsul daha çox sevirəm. Eyni qaydada qalan xəmirdən də məhz bu cür hazırlayacağım. Yenə də deyirəm, pide şəklində, pide kimi ortasını içlikdən əlavə edirəm, kənarlarını isə şəkilləndirirəm əlimlə. Və
200 dərəcədə 35 dəqiqəlik sobada bişirəcəm. Nəzərinizə çatdırım ki, piçenyaların altı qızarmalıdır, üzəri isə ağ qalmalıdır. Artıq sobadan çıxartdım piçenyaları. Tam şəkildə pişibdir, üzərləri ağ qalıb, altı isə qızarıbdır. Və mən piçenyaların üzərini şəkər tozu ilə bəzədim. Baxın, əlimə aldığım zaman belə artıq qırılır, çox ovuntulu, çox dadlıdır. İnanın ki, sanki Novruz bayramında yediyiniz bütün şirniyyatların hamısının tamı bir arada olacaqdır. Çox ləzzətlidir. İnanıram ki, bu piçenyadan hazırlasanız peşman olmayacaqsınız. Həm çox bərəkətlidir, həm çox tez başa gəlir. Yəni, evinizə gəfil gələn qonağın belə yəni, çay dəmlənənə qədər bişirə biləcəyiniz bir təamdır. İnşallah ki, bəyənərsiniz. Uşaqlar çox sevirlər, boyatlanmır, həm bərəkətli çox çıxır. Yəni, həmin bu göstərdiyim ərzaqlarla 50 ədəd kurabiyə çıxır. Və çox dadlıdır, ağızda əriyir, çox ləzzətlidir. Ağzınıza qoyduğunuz zaman bu kurabiyəni inanın ki, ağzınızda əriyəcəkdir. Bu qədər. Göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzu bərəkətli etsin. Heç kəsin gözü, heç kəsin qazanda qalmasın inşallah. Əgər kanalımı bəyənirsinizsə, like etməyi unutmayın. Sağ olun.